Doğru xəbər Azərbaycan kanalı Milli Hidrometeorologiya Xidmətinə istinadən aprelin 14-nə gözlənilən hava məlumatını təqdim edir. Beləliklə, sabah bəzi şimal və qərb rayonlarında yağış yağacağı, dolu düşəcəyi, şimşək çaxacağı gözlənilir. Ayrı-ayrı yerlərdə yağıntılar intensiv olacaq. Duman ehtimalı var. Mülayim qərb küləyi əsəcək. Bəzi yerlərdə külək güclənəcək. Havanın temperaturu gecə 6-11, gündüz 16-21 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında, eləcə də Naxçıvanda havanın dəyişən buludlu, əsasən yağmursuz keçəcəyi bildirilir. Lakin gecə və səhər bəzi yerlərdə yağış yağacaq. Şimal qərb və cənub qərb küləyi əsəcək. Atmosfer təzyiqi 759 mm civə sütununa yüksələcək. Havanın temperaturu gecə 9-13, gündüz 20-25 dərəcə təşkil edəcək. Ekologiya və Təbii Sərvətlər Nazirliyi güclü yağıntılarla əlaqədar əhalini son dərəcə ehtiyatlı olmağa çağırır.